Ağam qəbir burul. Üstünün daşı da yerindədir burada. Sadəcə olaraq çox ağırdır. Həm də məsləhət oldu ki, yəni bu qıraqda sümükləri yığaq, qıraqda dəfn edək. Ona görə də qıraqda yeni qəbir qazırıq. Qazmışıq demək olar ki. Orada dəfn edək inşallah. Sümüklərini tapmışıq. Biz də tam tapmadıq. Xeylağını tapdıq. Allah razı olsun. Allah rahmet eylesin. Allah rahmet eylesin. Bak ne dedi ilk kere. Ne dedi? Ne dedi? Bir de Allah barakası da. Hava da gördük. Ne dedi? İnşallah geldik görüşürüz. Allah hamısını öğretti. Ya hamısı sağ olun. Şükür. Geldik bu işe geldik. Çok görüşürüz. Allah rahmet eylesin. Allah bütün kuyucakta ölenlerin hamısını rahmet eylesin. Geldi indi bunu eledi. İnşallah gelen sefer öbürlerine yavaş yavaş indi. Allah imkan verse gelen hamısını Allah rahmet eylesin kardeş. Allah rahmet eylesin.